Gözəl, mən indi işə getməliyəm. Gedə bilərsən. Bax, indi səni tək qoyub getməyə qorxuram. Qorxma, mən yaxşıyam. Necə qorxmayım axı? Dünən az qala axmaq hərəkət eləyəcəydin. Qorxuram, gözünə zərər verərsən, gözəl. Belə olmayacaq. Gözəl, mənə qulaq as. Əgər darıxsan, mənə zəng elə, yaxşı? Oldu. Hə, yeri gəlmişkən, səhər anan zəng eləmişdi. Səni oyatmaq istəmədim. Yaxşı görüm. Mən heç kimə lazım deyiləm. Bəsdir, başlama. Bax, mənim bu söhbətlərin yaman qorxudur. Anan sənə görə çox narahatdır. Atanın biraz əsəbi soyusa, sonra gəlib səni özü aparacaq. Yaxşı, bəsdir Nəfisə. Mən sənin üçün uşağam. Mən düz deyirəm, gözəl. Özün görəcəksən, dediyim kimi olacaq. Yaxşı, mən işə gedirəm. Dediklərimi unutma. Başa düşdün? Başa düşdüm. Oldu, salamat qal. Of, hara qoydum axı? Mən bu qıza görə əməlli başda dəli olacam. Yenə evə qayıtmalıyam. Gözəl, bura gəl görün. Dəli olmuşsan, gözəl. Bu nədir, nə inirsən? Xahiş eləyirəm, məni rahat burax. Ay qız, sən ağlını itirmisən? Niyə hər dəfə özünü öldürmək istəyirsən? Çünki yaşamaq istəmirəm. Başa düşürsən, mən yaşamaq istəmirəm. Bəsdir, gözəl. Sənə görə mənim problemlərim olacaq, bilirsən? Ona görə də mənə mane olma, xahiş eləyirəm. Gözəl, qulaq as. Uşaq deyilsən, özünü ələ al, bəsdir. Bu nə deməkdir? Elə bilirsən, özünü öldürsən, hər şeydən canın qutaracaq? Xahiş eləyirəm, Nəfisə. Sən məni başa düşmürsən, gözəl. Mən yaşamaq istəmirəm. Başa düşürsən, ümumiyyətlə yaşamaq istəmirəm. Gözəl, belə eləmə, bəsdir. Özünü ələ al. Mənim də həyatımı məhv eləmək istəyirsən? Bura gəl. Bir də belə eləmə, xahiş eləyirəm. Abdullah, sənə zəng gəlir. Kimdir? Bilmirəm. Alo. Abdullah bəy, salam əleyküm. Əleyküm salam. Kim idi? Bu mənəm, Nəfisə. Nəfisə, necəsən qızım? Yaxşıyam, sağ olun. Nə olub? İşdə nəsə problem var? Yox, mən işə gedə bilmirəm. Çünki gözəl mənim evimdədir. Abdullah bəy, onun vəziyyəti ağırdır, ona kömək eləməlisiniz. O məni maraqlandırmır. Bir də bu məsələ ilə bağlı məni narahat eləmə. Dayanın, xahiş eləyirəm. Siz başa düşmürsünüz. Gözəl dünəndən iki dəfə canına qəsd eləmək istəyib. Bu gedişlə ona dəqiq nəsə olacaq. Siz ona kömək eləməlisiniz. Sənə dedim axı. Bu mövzu ilə bağlı mənə bir də heç bir şey demə. Axı, o özünü öldürə bilər. Mənə fərqi yoxdur. Nə istəyir eləsin? Tövbə. Başa düşmədim, bu necə ola bilər? Ona deyirəm, qızı özünü öldürmək istəyir. Heç vecinə də olmadı. Sənə nə demişdim, Nəfisə? Mən heç kimə lazım deyiləm. Gözəl, bu elə deyil. Ona vaxt lazımdır, hələ əsəbi sakitləşməyib. Tərslikdən də anana zəng eləyə bilmirəm. Sən işə get, mən tək qalacağım. Yox, sən də məndən gedəcəksən. Hə, gəl gedək, paltarını dəyiş.